Prezident İlham Əliyev Bakı Dərin Özüllər Zavodunda Şah Dəniz 2 layihəsinin hasilat və dik borular platformasının dayaq blokunun dənizə yola salması mərasimində iştirak edib. Dövlət başçısına məlumat verilib ki, indiyədək layihənin icrası dənizdə və quruda yerləşən bütün istehsalat quraşdırma sahələrində uğurla davam edib. Hazırda mühəndis, layihələndirmə, təchizat, tədarük və tikinti də daxil olmaqla işlərin 77% tamamlanıb. Layihə çərçivəsində ilk qazın nəqlinə və sonradan hasılatın artırılmasına hazırlıq məqsədi ilə Heydər Əliyev və İstiqlal qazma qurğularından istifadə etməklə artıq 10 istismar quyusu qazılıb. Prezident İlham Əliyev Şah Dəniz 2 layihəsinin hasılat və dik borular platformasının dayaq blokunun dənizə yola salınmasını bildirən düyməni basıb. Dayaq blokunun çəkisi 13.150 ton, hündürlüyü 105 metrdir. Blok 12 hasilat, 3 ixrac dik borusundan və 1 idxal dik borusundan ibarətdir. Dayaq bloku suyun 94 metr dərinliyində quraşdırılacaq. Blok Bakı Dərin Özüllər Zavodunun ərazisində yerli infrastrukturdan və obyektlərdən istifadə edilməklə bütövlüklə ölkə daxilində inşa edilib. İlk dəfə olaraq Şah Dəniz 2 platformalarının tikintisinin 100% ölkə daxilində həyata keçirilir. Sonra kollektivlə görüşən Prezident İlham Əliyev Şah Dəniz 2 platformasının dayaq blokunun dənizə yola salınmasına əlamətdar və tarixi hadisə adlandırıb. Bildirib ki, dayaq bloku və platformanın üst tikililərinin 100% Azərbaycanda inşa edilməsi sevindirici haldır. Dövlət başçısı bildirib ki, Şah Dəniz 2 layihəsi təkcə Azərbaycan üçün deyil, bütün region, Avropa üçün böyük əhəmiyyət daşıyan bir layihədir. 20 il bundan əvvəl kontrakt imzalanmışdır və bugün biz bu kontraktın gözəl nəticələrini görürük. Artıq neçə ildir ki, Azərbaycan qazı region ölkələrinə ixrac edilir. Azərbaycan öz enerji təhlükəsizliyini tam təmin edibdir və digər ölkələrin enerji təhlükəsizliyinin təmin olunmasında öz rolunu oynayır. Bu rol getdikcə artacaq. Prezident İlham Əliyev Şah Dəniz və Cənub Qaz Dəhlizi layihələrini dünyanın ən böyük enerji layihələri adlandırıb. Bildirib ki, Cənub Qaz Dəhlizinin inşası da uğurla gedir. Cədvəl üzrə davam edən işlər 2018-2020-ci illərdə tamamlanacaq və Azərbaycan qazı daha da böyük həcmdə qonşu ölkələrə, Avropa ölkələrinə nəql ediləcək. Biz yeni bir beynəlxalq əməkdaşlıq formatını yaratdıq. Azərbaycan, Gürcüstan, Türkiyə, Yunanistan, Bulqaristan, Albaniya, İtaliya bu layihənin iştirakçılarıdır. Bununla bərabər 3 Balkan ölkəsi, Montenegro, Bosniya-Hersegovina, Xorvatiya bu layihələrə növbəti mərhələdə qoşulacaqlar. Beləliklə, Azərbaycan qazının gələcəkdə müxtəlif ölkələrə ixracı üçün yeni imkanlar yaranır. Bunu biz yaradırıq. Azərbaycan xalqı yaradır tərəfdaşlarla birlikdə. Azərbaycan dünyada etibarlı tərəfdaş, hürmətə layiq olan ölkə kimi tanınır deyən Prezident İlham Əliyev bildirib ki, artıq Azərbaycan böyük qaz dövlətlərinin sıralarına daxil olur.